Bizim sürə sortları demək olar ki, bağlarımıza sata bilirik. Amma çətinliklərimiz texniki sortların satılmasıdır. Biz onu satırıq. Satırıq satmanı. Amma uzaq məsafələrə daşınmaq. Bu da əlavə xərç deməkdir. Əlavə xərç çəkilməsi deməkdir. Amma yaxınlarda emal müəssisəsinin olması bizim üçün elə bil həmin xərclərin azalması deməkdir. Belə müəssisə isə artıq fəaliyyətə başlayıb. Texniki üzüm sortları yetişdirən fermerlər bundan sonra məhsullarını qonşu rayonlardakı emal müəssisələrinə aparmaq çətinliyindən və əlavə xərclərdən xilas olurlar. Çünki alıcı elə rayonun özündədir. Gedib qapı-qapı yerlər axtardıq məhsulumuzu satmağa. İndi şükürlər olsun dövlətimizin qayğısı nəticəsində emal müəssisəsi açıb rayonumuzda. Farid emal elədiyimiz məhsulumuzu sata biləcəyik. Qazaxda artıq fəaliyyət göstərməyə hazır olan üzüm emalı müəssisəsi İtaliyadan gətirilən avadanlıqla təchiz olunaraq tam avtomatlaşdırılmış sistemlə çalışacaq. Burada sutkada 20 ton şərab istehsal etmək mümkün olacaq. Əsas məqsəd yerli üzüm, texniki üzüm sortlarından deməli, şərab istehsal eləmək və onu xaricə ixrac etməkdir. Məqsədimiz o cümlədən eyni ilə kənd təsərrüfatında çalışan fermerlərdən müqavilə əsasında lazım olan sortdan üzüm qəbul etmək və onları şərab emalına yönətməkdir. Qazaxda 285 hektar üzüm bağının 85 hektarında texniki sortlar əkilib. Yeni müəssisənin fəaliyyətə başlaması ilə texniki sort üzüm sahələri də artırılacaq. Hazırda isə bağlarda budama gedir. Yəni, bol məhsulun əsası indi qoyulur. Al-Məmməd Nəbiyev, Rəşidə Zülfüqarova, Elmar Qasımov, ASTV Xəbər.